Damla Neşriyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 95, sual 10. Bu sualımız şifrələr bölməsinə aiddir. Bizə hərflərin olduğu iki sütun təqdim olunmuşdur. Sütun dedikdə, çəkdiyim oxun istiqamətində verilən hissələr nəzərdə tutulur. Bizdən tələb olunan A və N hərfinin qarşılığı olan şəkillərin müəyyən edilməsidir. Şəkillər isə bəndlərdə verilmişdir. İndi gəlin hərflərin olduğu sütunlara baxaq. Gördüyümüz kimi A hərfi 1-ci sütunda 2 yerdə işlənmişdir. Həmçinin N hərfi də 2-ci sütunda 2 yerdə işlənmişdir. Biz E1 şəkillər axtarmalıyıq ki, həm 1-ci sütun üzrə bu şəkildən 2 ədəd mövcud olsun, həm də 2-ci sütun üzrə bu şəkildən 2 ədəd mövcud olsun. Mavi rəngli bu şəkil A və B bəndində 1-ci yerdədir. Bu o deməkdir ki, bu şəkil məhz A hərfinin qarşılığıdır və buna uyğun olaraq biz C bəndini doğru bəndlər sırasından çıxarırıq. İndi isə 2-ci hərfin ifadə etdiyi şəkli tapaq. Bunun üçün yenə də bəndlərə baxırıq. B və C bəndində hər iki bənddə 2-ci yerdə qırmızı rəngli bu şəkil verilmişdir. Deməli, N hərfi 2-ci sütunda 2 yerdə işləndiyinə görə bu qırmızı rəngli şəkil N hərfinin qarşılığıdır. Biz C bəndinin artıq doğru bənd olmadığını müəyyən etmişdik. Geriyə yalnız A bəndi də doğru bəndlər sırasından çıxarıldı. Çünki 2-ci şəkildə doğruluq pozuldu. Geriyə yalnız B bəndi qaldığına görə doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.